Müğənni Ayan Babaçıyeva keçmiş sevgilisi haqqında maraqlı fikirlər bildirib. Biqaz xəbər verir ki, müğənni bu barədə X maqazin verilişinə danışıb. Ona çox güvəndim. Düşünürəm ki, yaxşı ki, qabağıma çıxdı. Gəldi həyatımın altını üstünə çevirdi. Sən demə həyatımın altı üstündən daha möhtəşəm imiş. Sadəcə olaraq alınmadı, olmadı. Sənətçi açıqlamasında sevgilisi ilə münasibətinə qalmaqalsız bir şəkildə nöqtə qoyduğunu qeyd edib. Həyatımda çərçivəli, toxunulmaz bir tablo var idi. O tablonu özümüz çəkmişdik. Çox xoşbəxt anlarım idi. Həyatımı yaxşı mənada dəyişib. Ona təşəkkür edirəm. Çox yaxşı insan idi. Dünyanın harasında olursa olsun, qəlbimdə onun başqa bir yeri var. Çünki çox gözəl nöqtə qoyuldu. Pis xatirələrlə sonlanmadı. Onda həyat yoldaşım olma prosesini görmədim. Onda həyat yoldaşım olma potensialını görmədim. Tək addımlayıb güclü olduğuma görə qat-qat güclü birini istəyirəm. İkinci dəfə ana olmaq istəyirdim. Amma məntiqli addım olmalıdır.